Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak edən tanınmışlar cərimələnib. Bakı Dövlət Universitetinin sabiq rektoru Abil Məhərrəmov, sabiq rabitə və yüksək texnologiyalar naziri Əli Abbasov, Azərbaycan Dövlət Akademik Filarmoniyasının direktoru Murad Adıgözəlzadə və həyat yoldaşı Aysel Adıgözəlzadə, həmçinin deputat, Yeni Azərbaycan Partiyası icra katibinin müavini Siyaviş Novruzov, ombudsman Səbinə Əliyevə xüsusi karantin qaydalarını pozduqlarına görə hər biri 400 manat məbləğində cərimələniblər. Bundan başqa bir qrup şəxs, daha doğrusu 17 nəfər də əməlinin cəzasını alıb. Onların arasında müğənni Azad Şabanov, fotoqraf Rəşid Cəbrayılov, saksafonçu Teymur Süleyman Bəyli də var. Xatırladaq ki, Abşeron rayon məhkəməsində avqustun 18-də karantin qaydalarını pozaraq qız övladına toy mərasimi keçirən Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni keçmiş deputat İlham Əliyev və onun qudası Rövşən Mustafayevə hökm oxunub və qudalar 15 sutka inzibati həbs cəzası alıblar.